6 gənc əlbir olub saxta pulu həqiqi əskinasa çevirməyə cəhd etdi. Uğursuz və qanunsuz cəhd indi 6 gənci azadlığından məhrum edəcək. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları Binəqədi rayonunda Paypoint terminalları vasitəsilə dövrəyə saxta əskinaslar buraxan 6 nəfərdən ibarət dəstəni zərərsizləşdirib. Binəqədi rayonu sakini 18 yaşlı Ehtiram Həsənzadə bildirib ki, saxta pulları bir qrup dostu ilə birgə hazırlayıb. Əməliyyatçılar Binəqədi rayonu sakinləri 21 yaşlı Kənan İbrahimov, 23 yaşlı Famil Babayev, 19 yaşlı Kazım Kazımlı, 18 yaşlı Abbas İbrahimov və Ağdaş rayonunda anadan olan 20 yaşlı Ələddin Səfərovu saxlayıblar. Araşdırmalar zamanı müəyyən olunub ki, qrup üzvləri saxta manatları Kənan İbrahimova məxsus xüsusi kompüter avadanlıqları vasitəsilə hazırlayıblar. Əməliyyat zamanı saxta pulların hazırlanmasında istifadə olunan avadanlıqlar, eləcə də xeyli sayda saxta pul nümunələri və digər vasitələr aşkarlanaraq maddi sübut kimi götürülüb. Saxta manatlar hazırlandıqdan sonra dəfələrlə milyon ödəniş sisteminin Binəqədi rayonu ərazisində yerləşən Paypoint terminallarında ayrı-ayrı vaxtlarda dövrəyə buraxılıb. Pullarla müxtəlif marketlərdə milyon Paypoint vasitəsilə telefonlarımıza kontur və Ehtiram adlı şəxsin bank hesabındakı kartına pul yükləyib və bankomatdan çıxartmışıq. Pullardan Ehtiram, Kazım, Ələddin, Abbas və mən və familiyadan istifadə etmişim. Pulları Kənandan alırdım. Çayxanada görüşüb almışdım. Kart vasitəsilə həqiqi pula çevirdi. Kart da mənim adımadır. Dəmir Bankdan Mastercard almışdım öz adıma. Və milli ödəmə nöqtəsindən bu pulları verirdik, sonra bankomatdan həqiqi pul kimi çəkirdik. Oradan özümə kontur kimi və dostum Ehtiramın Dəmir Bank hesabına pul yükləmişəm və o pulları oradan çəkmişik. Faktla bağlı Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin İstintaq Şöbəsində cinayət işi başlanıb, araşdırmalar davam etdirilir. Simnarə Həmidqızı, Space.